Dünən gecə Brent və WTI markalı neftlərin qiyməti aşağı düşüb. Hətta WTI-nin qiyməti -37-yə qədər enib. Bu da o deməkdir ki, satıcı nəinki pul istəyir, hətta satmaq qarşılığında neftin üstündə pul da təklif edir. Sizə Brent və WTI markalı neftlər barədə bilməli olduğunuz 5 detalı çatdırırıq. Neft bazarında növünə və keyfiyyətinə görə fərqlənən neft çoxdur, amma ən çox adı hallanan Brent və WTI-dir. Bu xam neftlər benzin kimi emal olunmaq üçün ideal hesab olunur. Qiymətləri də adətən bir-birindən fərqlənir. Brent və WTI-yı OPEC 1980-ci illərin sonunda qiymətlərin investorlardan asılılığını aradan qaldırmaq üçün yaradıb. Hazırda hər neft istehsalçısı neftin qiymətini onlara əsasən müəyyənləşdirir. Bu xam neftlərin qiyməti, kimyəvi tərkibi və çıxarıldıqları ərazi fərqlidir. Brent Avropa, Afrika və Orta Şərq üçün neft qiyməti etalonudur. WTI isə Qərb yarımkürəsi üçün. Başda Texas, Louisiana və Şimali Dakota olmaqla ABŞ neft sahələrində çıxarılır. Brentin tərkibindəki kükürt azdır və yüngül xam neft hesab olunur. WTI isə daha sıx və keyfiyyətcə Brentdən daha yaxşı sayılan xam neftdir. Qiymətlər əsasən istehsal və daşınma xərclərinə görə dəyişir. Brent nefti dəniz kənarında istehsal olunduğundan onun daşınması xərcləri xeyli azdır. WTI isə quruda, qapalı yerdə istehsal olunur. Bu da daşınma xərcini artırır. Xam neftin qiymətinin mütəmadi dəyişməsinə siyasi hadisələr, hava və qlobal səhiyyə böhranı kimi faktorlar təsir edir. Məsələn, hazırda COVID-19 epidemiyası neft bazarındakı vəziyyətin əsas səbəblərindəndir.